Bugün senin musiqi qabiliyyətini yoxlayacağım. Hazırsan? Bəli, bəli. Ramal, bir dənə məşhur mahnılardan birini oxuya bilərsən? Hə, tapdım məlim, oxuyum. Hə, oxu. Ay çəkilim, bəşir gəlir qulağıma, ay həşir gəlir. Hə, bala, buna mahnı da oxuyursan, başqa bir mahnı oxu. Ay çəkilim, nicat gəlir bu mahnı. Hə, saxla görüm, ay bala. Bu nədir, bu nə mahnı da oxuyursan, bir yönlü mahnı oxu oradan. Çəkilim, qazı gəlir, Allah razı gəlir. Yolunda qurban kəs bir nəzir niyazı gəlir. Çəkilin qazı gəlir, Allah razı gəlir. Yolunda qurban kəs ver nəzir niyazı gəlir. İtirib əlin qolun ayaqlarını ancaq ki düşmənə verilməyən bütöv bir ərazi gəlir.